Ötən həftə Laiti Münqoşun orduda növbəti gizir, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu və qadın hərbi qulluqçu kurslarının başa çatması münasibəti ilə buraxılış mərasimi keçirdi. Mərasimə hazırlıqla bağlı məruzə edilib, döyüş bayrağı sıra meydanına gətirildikdən sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbirdə çıxış edənlər kursları bitirən gənclərə xidmətlərində uğurlar arzulayıblar. Məzunlar ən çətin döyüş tapşırıqlarını vaxtında və dəqiq yerinə yetirəcəklərinə söz veriblər. Əlaiddin Münqoşun ordu komandanı general-leytinant Kərəm Mustafayevin təbriki şəxsiyyətə çatdırdı. Təbrik oxunduqdan sonra müvafiq kurslar üzrə yüksək nəticə göstərərək birinci, ikinci, üçüncü yerləri tutan məzunlara sertifikat və qiymətli hədiyyələr, bütün məzunlara isə sertifikatlar təqdim edilir. Kurs birinciləri tərəfindən xatirə lövhələrinə buraxılış emblemləri vurulub. Yeni xidmət yerlərinə yollanacaq məzunların tribun önündən təntənəli keçid olub. Əlaiddin Münqoşun ordunun təlim-tədris mərkəzində 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar tədbir keçirilib. Tədbirdə əvvəlcə soyqırımı qurbanlarının xatirəsi bir dəqiqəli sükutla yad edilib. Naxçıvan qarnizonunun şəxsiyyətlə keçirilən tədbirdə Əlaiddin Münqoşun ordunun zabiti, polkovnik leytinant Zaur Həmidov, Naxçıvan qarnizonu Tamorta məktəbinin direktoru Azərbaycan Respublikasının əməkdar müəllimi Natiq Əhmədov çıxış edərək bildiriblər ki, 20-ci əsr boyunca xalqımıza qarşı törədilmiş soyqırımlara ilk dəfə 1998-ci il martın 26-sında Ulu Öndər Heydər Əliyevin imzaladığı Azərbaycanlıların soyqırımı haqqında fərmanla siyasi qiymət verilərək 31 mart Azərbaycanlıların soyqırımı günü elan edilib. Həmin fərmanda erməni millətçilərinin Azərbaycanın digər bölgələrində olduğu kimi, Naxçıvanda da xalqımıza qarşı dəhşətli soyqırımla törətdikləri qeyd olunub, erməni daşnaq cinayətləri barədə dünya ictimaiyyətinə ətraflı məlumatlar çatdırılıb. Qeyd olunub ki, ötən əsrdə ermənilərin soyqırım və hücumlarına məruz qalan Naxçıvan bugün güclü müdafiə qüdrətinə malikdir. Əlaiddin Münqoşun ordu qədim diyarın malik olduğu hərbi qüdrəti özündə əks etdirməklə bərabər düşmənin də qorxulu kabusuna çevrilib. Belə ki, bütün döyüş tapşırıqlarının öhdəsindən layiqincə gələn şəxsiyyət torpaqlarımızın müdafiəsində ayıq-sayıq dayanır. Deməli, nə bugün, nə də gələcəkdə heç bir düşmən əli bu torpaqlara uzana bilməz. Tədbirdə Heydər Əliyev adına hərbi liseyə kursantları, Naxçıvan qarnizonu Tamorta məktəbinin şagirdləri vətənimizə əsr olunmuş şeirləri bədii qiraət edib, ədəbi bədii kompozisiya ilə çıxış ediblər. Tədbirin sonunda soyqırım əsr olunmuş sənədli filmə baxılıb. Kəndlər yandırıldı, milli mədəniyyət abidələri dağıdılıb, məhv edildi. Naxçıvan qarnizonu üzrə hərbi qulluqçular arasında sərbəst Yunan-Roma güləşi və judo birinciləri keçirilib. Naxçıvan Muxtar Respublikası Güləş Federasiyası və Əlaiddin Münqoşun ordunun birgə təşkil etdikləri birincilikdə 15 komandadan ümumilikdə 194 idmançı döşə və tatami üzərində öz gücünü sınayıb. Dünya Güləş Birliyinin qaydalarına uyğun olaraq keçirilən yarışı Naxçıvan Muxtar Respublikası Güləş Federasiyasının hakimləri idarə ediblər. Uşaq Gənclər İdman Məktəbində təşkil olunan judo birinciliyində 7-8 dərəcəsində 62, Yunan-Roma güləş birinciliyində 8-8 dərəcəsində 64 və sərbəst güləş birinciliyində 8-8 dərəcəsində 68 idmançı döşək üzərində mübarizə aparıb. Güclü idmançı və komandaların müəyyən edilməsi məqsədi ilə keçirilən yarışlarda hərbi qulluqçularla yanaşı Heydər Əliyev adına hərbi liseyin kursantları da iştirak ediblər. Pəhləvanların mübarizəsində qaliblər həm komanda hesabında, həm də şəxsi birincilikdə müəyyənləşiblər. Qalib idmançı və komandalar Əlaiddin Münqoşun ordu komandanlığı tərəfindən mükafatlandırılıblar. Komanda hesabında birinci, ikinci və üçüncü yerləri tutan idmançılar kubok və diplomla, fərdi hesabda müvafiq yerdə qərarlaşan idmançılar isə fəxri fərmanla təltif olunublar. Ötən həftə ərzində Naxçıvan qarnizonu qoşunlarında istismarda olan avtomobil texnikalarına baxış müsabiqəsi də keçirilib, qaliblər müəyyənləşdirilib. Müsabiqəyə ordu birləşmə və hissələrə təhkim edilmiş müxtəlif markalı və təyinatlı minik avtomobilləri, mikroavtobus və avtobuslar cəlb edilib.